Canlı cansız hər nə varsa, kimyəvi elementlərin müxtəlif şəkildə birləşmələrindən yaranır. Mən nəyə toxuna bilərəmsə, o var. Nəyə toxuna bilmərəmsə, o yoxdur. Bəs niyə Venərə tərsinə fırlanır? Qafqaz ərazisi nə varsa əlbəttə suyun altında olur. İndi biz deyirik ki, elektron da bölünəndir, neytron da bölünəndir, hamısı bölünəndir. İki ifrat dərinliyini quyu nəzərdə tutulmuşdur. Biri Kola yarımadasında, biri isə bizdə Saatlı quyusunda. Hər birimiz istəyirik padişah olaq. Mən insanam. Bu böyük kainatın bir zərrəsiyəm. Doktor Gültəkin İsayevanın təqdimatında Qüsursuz Quruluş 28 avqust saat 13:30-da.